Bir fikrim idi, nətər bu adam bu komandaya düşüb, nətər belə oyuncu, belə Neftçiyə gələ bilər, belə oyuncu. Fikrimcə çox yaxşı futbolçudur, topla yaxşı işləyir, qəşəng pasları var. Sürəti, nətər deyim, zəvirşeniyə, bilmirəm nətər onu Azərbaycan dilindən. Arada yerində qaçır, bir nəyə problemi odur. Deyim sizə, yaxşı oyuncu, yaxşı oyuncudur. Amma ondan da yaxşı görmüşdüm oyuncu, pis deyir belə deyim. Bizim komandaya gəlməyinə sevindim, çünki komandanın gücünə güc qatdı. İnsan kimi biri çox yaxşı oğlandı, çox belə ürək açıq adamdı. Sonra da çox emosional idi. Arada baxırsan, qol vurur, sonra ağlayır. Amma çox yaxşı oğlandı, çox. İnsan olaraq çox yaxşı oğlandı. Xətrin çox istəyirəm, əminim. Arzulayıram, tezliklə evlənsin. Birinci arzum odur, çünki görürəm bu adam biraz çətin məsələdir onun üçün. Ona görə tezliklə evlənsin, sonra yaxşı futbolçu olsun, çoxlu qollar vursun, çempion olsun. Əminə uzun ömür arzulayıram, can sağlığı, hər şeylə yaxşısını bu həyatda, kariyerasında uğurlar, daha da yaxşı nailiyyətlər. Dünyada nə var, hər şey onun üçün olsun, hər şey onu arzulayıram. Nə yaxşılıq var, hamısını ona arzulayıram. Can sağlığı, uzun ömür. Haqqına nə deyim, oyuncu belə də sər-sər çimiyyət yiyir, oyunda da elə bil divara vurursan. Şoyam o qız qədər. Hiç fikrim elə idi, bunun dayı kimdir, istəyirdim soruşmaq ondan, amma sonra gördüm, istedadı var. Deyil, qorxma, zarifat elə.